Ay həkim, mənim qardaşım hardadır, nətərdir? Müəllim, sizin qardaşınız artıq həyatda deyil. Nə? Oy Allah, Allah, xuncası oynamamışdı Allah. Ha, niyə ağlayırsan? Bədimizə gülüb. Ay, incə oturmuşdu orada skamyakada, deyirəm həyatda deyil, qalxıb yuxarı ikinci mərtəbəyə. Ələ deyirsən? Əsabı bu həkim paltarını yenə kim geyindirir, azırıram, ha, dəli. Ha, inanma. Dəlidir o, sənin dəlilərin.